Bir daha salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var efirdədir. Studiyada Murad İbrahimoğludur. Paytaxt ərazisindəki otellərin birində yanğın hadisəsi baş verib. Yanğın nəticəsində yanar konstruksiyalar və tavan sıradan çıxsa da, alovun daha geniş əraziyə yayılmasının qarşısı alınıb. Binəqədi rayonunun Noxanı kəndində yerləşən otellərdən birində yanğın olub. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə oteldə yanğın baş verməsi barədə məlumat daxil olub. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürmə bölmələri və Sumqayıt Regional Mərkəzinin xilas etmə qüvvələri cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində otel binasına bitişik yardımsız şəkildə baş vermiş yanğın qısa müddətdə məhdudlaşdırılaraq söndürülüb. Yanğın yerində 6 yanğın avtomobili və xilas edici qrup iştirak etmişdi. Otelin ərazisində yerləşən buxar otağından yanğın hadisəsi baş vermiş. Yanğının söndürülməsi üçün hər istiqamətdən lülələr verilmişdi. Yanğın 21:06 dəqiqədə söndürülmüş. Yanğın nəticəsində ümumi sahəsi 25 kvadrat metr olan sauna otağının yanar konstruksiyaları yanıb. Yüksək temperaturdan hovuz bölməsinin alüminium materialından ibarət tavanı 60 kvadrat metr sahədə əriyib. Ümumi sahəsi 4200 kvadrat metr olan 4 mərtəbədən ibarət yardımçı tikilinin böyük hissəsi və otel binası yanğından mühafizə olunub. Yanğının hansı səbəbdən baş verməsi araşdırılır. Yeni dərs ilinin başlanması ilə bağlı olaraq bir sıra universitetlərin qarşısında tıxaclar müşahidə olunur. Buna səbəb isə bəzi tələbələrin avtomobillərini harda gəldi saxlamasıdır. Bəs bu kimi halların qarşısını necə almaq olar? Məsələni əməkdaşımız Maya Sabir qız araşdırıb. Tıxacın ucu bucağı görünmür. Sıxlıqdan piyadalar nə rahat yol keçə bilir, nə də ki avtobuslar vaxtında ünvana çata bilir. Günün pik saatı olmasa belə Bakı Dövlət Universitetinin qarşısında hər gün demək olar ki, bu hal yaşanır. Buna səbəb isə universitetdə oxuyan tələbələrin öz şəxsi avtomobillərini düzgün park etməməsidir. Əslində universitetin qarşısında parkinq üçün yer var. Amma tələbələrin əksəriyyəti avtomobillərini məhz dayanma duruma qadağan olan yerlərdə saxlayırlar. Bu da azmış kimi hələ yolun birinci və ikinci cərgəsini də zəbt edirlər. Tələbə yeri yoxdur saxlama, valla. Yerdə axtarıq saxlamırlar. O maşın çəkir, mənim yerimdə saxlayıb. Sürücülər avtomobillərin düzgün olmayan yerlərdə park etməklə təkcə başqalarının hərəkətinə çətinlik törətmir. Həm də qaydaları pozurlar. Demək olar ki, hər gün yaşanan ən böyük problemlərimizdən biridir, yəni həqiqətən. Demək olar ki, yəni istər səhər gələnlər olsun, istər günorta gələnlər olsun, fərq eləmir. Yəni hal-hazırda elmlərin ətrafına baxıb, yəni mən o maşını oradan keçməyin həqiqətən mən yəni sürpriz kimidir mənim üçün. Biz burada saxlaya bilmirik fazla. Ona görə ki, gəlib buna dərsə gəlirlər, gəlib qapıları bağlayıb çıxıb gedirlər. Əssalam, gəlirsən, dura bilmirsən, qalırsan yolun ortasında. Burada da ızdaq da qoyurlar. Heç kimi uzaqı zadında vecinanan yoxdur, heç sonra heç baxıb eləyən yoxdur. Belə də ki, məktəbin orada ərazisi var, boş yeri var. Apasına maşınlar yıxsınlar orada. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polis İdarəsinə müraciət etdik. İdarənin inspektoru, polis mayoru Araz Əskərlinin dediyinə görə, problemin aradan qaldırılması üçün ali təhsil ocaqlarının qarşısında yol polis tərəfindən nəzarət tədbirləri görülür. Və nəinki Bakı Dövlət Universitetinin, hətta digər ali təhsil müəssisələrinin də yanında oxşar münasibəti və oxşar hərəkətlərin gündəlik şahidi oluruq. Bildirmək istəyirik ki, dayanma durma tələblərini pozan şəxslərlə bağlı inzibati qanunvericiliyimizin tələbləri çərçivəsində müvafiq addımlar atılır. Lakin bu məsələlərdə hər bir hərəkət iştirakçısı son dərəcə məsuliyyətli olmalıdır. Qeyd edək ki, yaranan vəziyyətlə bağlı Bakı Şəhər Dövlət Yol Polis İdarəsi universitetlərin rektorlarına da dəfələrlə müraciət edib. Məqsəd tələbələr arasında maarifləndirmə işlərinin aparılmasıdır. Maya Sabir qızı Şakir Qurbanov, İTV Xəbər. Bugündən oktyabrın 2-sinə kimi gələcəyini inşa etdiyimizi ilə təhsil sərgi yarmarkası BYF Edu Expo 2022 keçirilir. 50-yə yaxın şirkətin iştirak etdiyi sərginin keçirilməsində məqsəd təhsil sektorunda xidmət göstərən KOP subyektlərinin tanıdılması, əməkdaşlıq imkanlarının genişləndirilməsi və bizneslərinin inkişafına dəstək olmaqdır. Ziyarətçilər xarici dil kursları, imtahan mərkəzləri, psixoloji testlər və xidmətlər, yerli və beynəlxalq özəl məktəblərin proqramları ilə tanış olma imkanları əldə ediblər. Qonaqlara həm yerli, həm də xarici təhsil ocaqlarına tələbə göndərişləri ilə bağlı ətraflı məlumat verilib. Öz növbəmizdə kişi orta biznes inkişaf mərkəzləri vasitəsilə sahibkarlara bilik və bacarıqların öyrənilməsi istiqamətində onlara dəstək göstəririk, onlara müxtəlif treyninglər, masterklasslar keçiririk və bu sərgidə də imkan yaranıb ki, bu sahədə çalışan kiçik sahibkarlar daha yeni səviyyəyə çıxsınlar.
Belə dəyərli izləyicilər, xəbərimiz vardan bugünə bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murad. Aydın, bu saata hansı əsas xəbərlər var? Murad, saatin tamamında biləcəksiniz ki, Ukrayna Zaporojye şəhərində humanitar karvana endirilən zərbələr nəticəsində ölənlər olub. Bundan başqa, Almaniyada ələt iqtisadi zonasının imkanları təqdim olunub. Alman şirkətləri ələt iqtisadi zonasına marağı artıb. Bu və digər xəbərlər saatin tamamında. Uğurlar, söz sizdədir. Təşəkkür edirəm.